Bir çoxları Hollywood'a kamera qarşısında şöhrət qazanmaq arzusu ilə gəlsə də, bu gəncləri daha çox arxa plan maraqlandırır. Iris Lee yenicə kollec məzunu olub. O, filmlər izləməklə böyüyüb. Amerikada anadan olan Iris'in valideynləri Tayvandan gəlib. O, valideynlərini istədiyi işin vaxt aparacağını dəmin edib. Onlar buraya gəldikdə mənim incəsənət sahəsinə qoşulacağımı təxmin etmirdilər. Mühacirlərin ilk nəsli bu sahəyə qoşulmur. Bədii Film və Elm Akademiyası mühacir uşaqlara imkanlar yaradır. Afro-Amerikalılar, Latin-Amerikalılar, Asiyalı-Amerikalılar və qadınların bu sahənin əsas iş kateqoriyalarında iştirak etmələrinə imkan yaradırıq. Yəmənli Yusif As-Sabahi televiziya və film sahəsində dəyişikliklər etmək istəyir. Bir çox televiziya şovları var ki, orada yəmənlilər fanatik, radikal kimi göstərilir. Sanki onların qərbə hücum etməkdən başqa heç bir məqsədləri yoxdur. Bu doğru deyil. As-Sabahi doğulduğu Yəmənlə ABŞ arasında səyahət edərək boyabaş çatıb. O, valideynlərinə yazıcı və rejissor olmaq arzusunu bildirib. Onlar bu kariyeranın bir qədər riski olduğunu dedi. Lakin mənim bu iş sevdiyimi bildikləri üçün müqavimət göstərmədilər. Academy Gold praktikantları film istehsalından maliyyə məsələlərinə qədər hər bir sahədə təcrübə keçir. Bu proqram yay tətilləri vaxtı keçirilsə də onlar il ərzində təlimlərdən keçəcək. Təşkilatçıların dediyinə görə məqsəd Hollywoodda çox da təmsil edilməyən istedadlara təməl yaradılmasıdır.